Salam değerli şagirdlər. Bildiyimiz kimi bugün dəyər nəşrlərinin sınaq imtahanı keçirilmişdi. Hal-hazırda 3-cü sinif Azərbaycan dil suallarının izahını verəcəm. Videoya keçmədən öncə kanala abunə olmağınızı və video bəyənmənizi xahiş edirəm. İndi isə başlayaq. Deməli, burada qartal və maral mətnində diqqət etsək birinci sualda, yəqin şagirdlərimiz diqqətlə oxuyub, mən bir də oxuyub vaxt itirməyim. Qartalın ikinci hücumu da uğursuz olur. Qartal ümumiyyətlə ikinci dəfə hücum etməmişdi. Sadəcə bir dəfə hücum etdi. İkinci dəfə fürsət axtarırdı. Aha, bu da belə. Gəldi ikinci suala. Nömrələnmiş cümlələrdən, üzr istəyirəm, nömrələnmiş cümlələrdən hansına əsasən qartalın görünüşdə böyük quş olduğunu deyə bilərik. Burada 2-yə diqqət etsək, yazmışdı ki, nəhəng quşun səsini eşitdi demək, nəhəng quş deyəndə böyük quşdur. 2-də B. 3-də hansı sualın cavabını mətnindən tapmaq mümkündür, yəni tapmaq olar. Burada qartal niyə geri çəkilməli oldu? Bəli, yəni burada elə bir ki, ikinci dəfə o hücuma hazırlaşırdı ona görə. Yəni həm də ki, o daha doğrusu zərbədən də belə deyim də, qorunmaq üçün geri çəkildi. Özünü saxladı ki, yəni yerə dəyməsin, havaya qalxdı. Həmçinin yəni fürsət axtarır ki, ikinci dəfə hücuma keçsin. Yəni 3-də B-ni götürə bilərik. Qırmızı hərflərlə verilmiş sözü hansı sözlə əvəz etmək olar? Zərbə vurmağa çalışdı, yəni cəhd etdi desək daha məntiqli olar. Hansı fikir ana maralına aid deyil? Deyil deyir burada, diqqətli olaq şagirdlər. 5-də diqqətsizdir. Bax, B-yə diqqət edəcək, diqqətsizdir. Yəni B variantı. 6-da hansı cümlədə feil inkarda verilmədiyi üçün səhvdir? Şimşəyin çaxmasını heç kim gördü, heç kim görmədi. Belə yazsaq daha doğru olar. Nömrələnmiş cümlələrdən 7-ci sualda hansı digər ikisinə uyğun gəlmir? Burada diqqət eləsək C-də. Su olmadığı üçün bütün ağaclar qurumuşdu. Amma o biri cümlələrdə sudan danışırdı, çaydan, sudan danışırdı. 7-də C. 8-də hansı mürəkkəb cümlədə fikirlər bağlayıcı vasitəsilə qarşılaşdırılır? Qarşılaşdırma bağlayıcıları amma, ancaq, lakin. Ona görə A variantını amma, uşaqlar gəzib yorulmuşlar, amma gəzinti hamının xoşuna gəlmişdi. 9-da mən həmin kitabı oxumuşam. Yəni şəxs onluğu birinci şəxsdə mən oxumuşam, A variantı. 10-da hansı söz vicdanı təmiz, utanılacaq şey olmayan, yəni alnı-açıq insan, vicdanı təmiz. 10-da B. 11-də şeirdə kimdən bəhs olunur? Burada yazmışdı ki, çiçəklərə su səpir, balaca qız sevincək. Yəni çiçəklərə su verən qızdan. 11-də C. 12-də əmr cümləsi hansı bənddə verilmişdir? Kitabları çantaya yığın. Mən yığım, sən yığ, siz yığın. 12-də C. 13-də hansı cümlədə fərqlənmiş sözün mənası səhv göstərilmişdir? Orada diqqət eləsək, dəmir qapıya məcazi yazıb. Amma biz bilirik ki, dəmir qapı həqiqidir, yəni burada problem yoxdur. 14-cü sualda Tural vacib bir məsələ haqqında qərar verməlidir. Hansı atlar sözü Turalın düşdüyü vəziyyətə aiddir? O çox düşünür, belə deyim də. Səhv qərar vermək istəmir. Ona görə də 100 ölç, 1 biç. 15-də A variantıdır 14-də. 15-də cümlədəki feillər hansı zamandadır? Bir təyyarə düzəltdim, mənə əhsən dedilər. Hamısı keçmiş zamana aiddir. 15-də B. Belə. Ümid edirəm ki, video sizin üçün faydalı olmuşdur. Diqqətinizə görə təşəkkürlər.